Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış mənzili təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Ümumi sahəsi 68 kvadrat metrdir. Bir otaqdan 2 otağa düzəldilib. Sanitar qovşağıdır. Mənzilin geniş koridoru var. Təmirdən sonra mənzildə yaşayış olmayıb. Qonaq otağıdır. Qonaq otağından mətbəxə keçirik. Mənzil 16 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Binada qaz kubca var. Mənzilin yataq otağıdır. Bina prospektin kənarında yerləşir. Yataq otağı, balkona çıxış var. Mənzilin baxışı prospektdədir. Ətraflı məlumat əldə etmək üçün aşağıda qeyd olunan nömrələ əlaqə saxlaya bilərsiniz. Bugünlük bu qədər. Sağ olun.